Hal-hazırda mən Azərbaycan teatr və kino səhnəsində misilsiz xidmətləri olan bir aktrisanın məzarı üstündəyəm. Uzun müddətdir ki, bu məzarı ziyarət edən yoxdur və bura çox bərbad bir vəziyyətdədir, baxımsız bir vəziyyətdədir. Və göründüyü kimi də bu məzarı çox güman ki, uzun müddətdir ki, heç kim ziyarət etmir. Baxın, hər tərəfi zibil basıb, yəni ki, bu Azərbaycan teatrında, Azərbaycan kinosunda misilsiz obrazlar yaratmış bir sənətkarın məzarı belə olmamalıdır. Görürsünüz, məzarı çirk basıb. Yəni, çox güman ki, və göründüyü kimi də, kadrdan göründüyü kimi də uzun müddətdir ki, bura bu məzarı heç kim ziyarət etmir. Baxın. Artıq daşları da uçulub, dağılıb, dökülüb. Baxın. Bu Münəvvər Kələntərlinin qızı Validə xanımın məzarıdır. Bu isə Münəvvər Kələntərlinin məzarı. Göründüyü kimi uzun müddətdir ki, bu məzarı heç kim ziyarət etmir. Thank you.
Biraz su ver. Su ver, ben oranı deneyim. Bugün bacardığım kadar buranı temizlemeye çalıştım. Ben Münevver Hanım hakkında size, belki de genç nesil Münevver Hanım'ı olabilir ki tanımasın. Münevver Hanım Azerbaycan tiyatrında ve kinosunda birçok obrazlar yaratmıştır. Ben onun sənətindən yox, şəxsi həyatından bir iki kəlmə, bir iki cümlə demək istəyirəm. Bilməyənlər bilsin ki, Münevver xanımın həyatı çox acınacaqlı bir həyat yaşayıb. Yəni, bir qadın kimi xoşbəxt olmuyor. Gənc yaşında Ənvər, Qusarlı Ənvər adlı bir gənclə ailə qurub və sonradan ailəsi dağılıb. Bir qız Validə xanım adında bir qızı övladı dünyaya gəlib, qız övladı. Deməli, bu ana bala hər ikisinin taleyi demək olar ki, eyni olur. Baxın, Münevver Kələntərli 51 yaşında dünyasını dəyişib. Qızı Validə Kələntərli də 51 yaşında dünyasını dəyişib. Münevver Kələntərli 25 yaşında qızını dünyaya gətirib. Qızı Validə xanım isə 25 yaşında anasını dünyadan köçürüb, yəni itirib. Validə xanım da taleyi anası kimi olub, yəni ki, ailə qurub, onun da sonradan ailəsi dağılıb və heç bir övladı yoxdur dünyada. Yəni bu ailədən demək olar ki, yox, bu ailədən heç bir yəni nəsil qalmıyor. Ola bilər ki, o səbəbdən bu məzar, yəni bu baxımsız vəziyyətləri, yəni ki, çox bərbad bir vəziyyətlidir. İndi mən üzümü tutmaq istəyirəm bu videoya baxan gənclərə. Siz öz yaxınlarınızın məzarını ziyarət edərkən, ətrafda hər hansı bir baxımsız bir məzar gördükdə, qiymətli vaxtınızdan bir 15 dəqiqə, 20 dəqiqə ayırıb o məzarı təmizləyin. Fərqi yoxdur, onu siz tanıyırsınız, tanımırsınız. Yəni, o tanınmış insandır, ya tanınmış insan deyil. Bunun heç bir fərqi yoxdur. Yəni, siz qiymətli vaxtınızdan 15 dəqiqə ayırıb o məzarı təmizləməklə, həm o məzarda yatan insanın ruhunu şad etmiş olarsınız, həm də bu Allaha xoş getmiş olar. Yəni ki, Allah tərəfindən böyük bir savab qazanmış olarsınız.